Abşeron rayonu Qobu qəsəbə sakini olan bir nəfər polisə müraciət edərək, borclu olduğu, əvvəldən tanıdığı şəxslərin ona hücum etdiyini, daha sonra naməlum ünvana apararaq, qanunsuz olaraq orada saxladıqdan sonra, mobil telefon və pulunun həmin şəxslər tərəfindən əlindən alındığını bildirib. Həmin şəxslər daha sonra zərər çəkənin fotolarını çəkərək onun yaxınlarına göndəriblər. Hadisə ilə bağlı dərhal Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşları tərəfindən araşdırmalara və zəruri əməliyyat tədbirlərinə başlanılıb. Tədbirlər nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən Qobu qəsəbəsi sakini Zaur Əliyev, Ceyhun Səmədzadə və qardaşı Rafiq Səmədov tutulublar. Apardım evə, boynuna zincir taxdım. Mən ona zəng vurdum ki, bəs axtarıram. Telefonda dedi ki, o səbəbdən zəncirə taxmışam. Şəkilini çəkmişəm. Adillə söhbət olundu, yumruq, təpik, şillə başa salınırdı, həm də ki, pulu istəyirdik ki, pulu vericinəm də. Zahar götürdü, elə bir zəncir bağladı boynuna. Zahar da başladı çəkməyə, pulu gətirib verməsin, bu çəkilişindən sizə kəndin içində bir abur eləyəcək. Bir iki sillə vurdu Zahar ona, telefonunu aldı, verdi qardaşım Səmədov Rafiqə. O da söhüş bir yumruq vurdu gözümün altından. Saxlanılan zaman Ceyhun Səmədzadə ilə qardaşının üzərindən küllü miqdarda narkotik vasitə olan heroin də aşkar edilib. Araşdırmalarla bu şəxslərin Qobu və ətraf qəsəbələrdə narkotik vasitələrin satışı ilə məşğul olduqları da ortaya çıxıb. Qobu polis bölməsində üzərimizdə olan narkotik təqdim eləmişik. Narkotiki İran vətəndaşı Sadıq adlı şəxsdən alıram. Qobu bölünməsinə gətirdilər. Üstümüzdə olan narkotik vasitələri təqdim etdik. Qobu polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat nəticəsində həyətində narkotik tərkibli çətənə kolları əkən, əvvəllər də məhkum olunmuş Tariyel Sadıqov saxlanılıb. Onun həyətinə baxış zamanı yaş halda çəkisi 10 kg olan kultivasiya edilən çətənə kolları aşkar edilib. Qeyd edilən faktlarla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Saxlanılan şəxslərin ətraflarında əməliyyat istintak tədbirləri davam etdirilir.